Mən özümü hələ də təhlükə altında hiss edirəm. Bəlkə sən müraciət edəsən? Mən nəyə müraciət edeyim? Yəni, geçsin desinlər bəlkə Aygünə. Aygünə? Yox, mən əlbəttə ki, Aygün xanım, burada 3 dənə bizim ümumi kollektivdə 3 dənə xanım qız var. Və minnətdaram ki, onları burada dəvət eləmişsiniz. Onlar bir öz gözəllikləri ilə bir gözəllik qatıblar bu kollektivə. Və mən istəməzdim əlbəttə ki, Aygün geçsin. Çünki Aygün xanım... Onda bəlkəm qalsın, müraciət edəsiniz, yoxsa yox? Yəqin ki, mən istəyirəm qalsın. Çünki Aygün xanım mənim üçün... Fantazın sizi eşidir. Eşidirlərsə, hara tutum üzümü mən? Hara öyrənsin? Hər yerdə kamera var burada. Mən xahiş edirəm, əlbəttə ki, Aygün xanım qalsın. Çünki Aygün xanım, yenə də deyirəm, bu oyunda gözəl figuradır. Teşəkkür edirəm. Bərəkallah. Yaxşı.